Hər vaxtdan xoş olsun. Əziz ünək müəllimləri, hər birinizi xoş gördük. Bu videomuzda sizə ünəkdə keçirilən distant dərsləri evdən necə idarə etmək olar, dərsləri hansı şəkildə başlatmaq lazımdır, bu videoda addım-addım sizə izah eləyəcəm. Demək, burada ilk addım olaraq öz kabinetinizə daxil olursunuz. Kabinetə daxil olduqdan sonra isə siz dərs cədvəli bölməsindən daxil olursunuz. Dərs cədvəlində fənnlərin Hər bir fənnin aşağı hissəsində bir link aktiv olacaqdır. Həmin linkə e, klik etməyiniz kifayətdir. Bundan əlavə heç bir prosedur etməyə ehtiyac yoxdur. Amma bundan öncə e, bilgisayarınızda Zoom proqramının aktiv olduğunu mütləq yoxlayın. Həmin proqram sizin kompüterinizə yüklənib yoxsa yox? Yükləmək üçün isə zoom.us saytına daxil olursunuz və həmin saytda ən aşağı bölməyə daxil olub baxın burada download əgər ruscası Zaqruziç düyməsini klik edirsiniz. Daha sonra isə buradan eee hansı əməliyyat sistemindən istifadə edirsinizsə onu seçirsiniz ə, və ə, daha sonra isə, ə, yüklə düyməsini sıxıb yükləyirsiniz. Məsəl Chrome-dur, Mozilla-dır və hər hansı bir hansı əməliyyat sistemindən istifadə edirsə onu seçirsiniz ə yükləndikdən sonra isə ə, nə baş verir? Siz həmin dəstətdəndəki linkə klik etdikdə birbaşa olaraq siz ə, proqrama daxil olmuş olacaqsınız. Hər hansı bir əlavə əməliyyat etməyə ehtiyac olmayacaqdır. Ə, proqram açıldıqdan sonra müftəşək edə yox bura diqqət eləyin ki, sizin mikrofonunuzdakı bu yaşıl ə, işarə hərəkət eləyir. Bu sizin səsinizin qarşı tərəfə ötürüldüyünü ə, göstərir. Əgər orada bir səs problemi varsa, o zaman ə, burada birinci hissədə digərlərini seçməyə cəhd eləyin və seçdikdən sonra isə bir daha yoxlaya bilərsiniz. Bu sıralasə kameranız varsa, kameranın aktiv və deaktiv edilməsini buradan həyata keçirə bilərsiniz. Dərs başladığı vaxtda manage participants deməsini klikləməklə dərsə qoşulanların siyahısını baxın buradan görə bilərsiniz. O cümlədən onun aşağı hissəsində baxın bu chat bölməsini siz klik etdiyinizdə tələbələrin hər hansı sualları varsa və ya tələbələr hansı bir səslənmə eləmisinsə baxın bu hissədə onların yazdıqlarını görə bilərsiniz. Və təqdimatınız varsa o zaman təqdimatı necə ə göstərmənciz lazımdır tələbələrə. 1-ci təqdimat proqramını açırsınız, prezentasiyanızı açırsınız. Ondan sonra isə baxın bu share screen düyməsini klik eləyirsiniz və təqdimatınızın şəklini burada görəcəksiniz. Və onu klik etdikdən sonra share düyməsini sıxırsınız. Artıq tələbələr sizin təqdimatınızı görürlər. Yuxarı sağ küncdə isə sizin kameranızı görürlər. Əgər kameranız bağlıdsa, burada bir qara pəncərə görəcəklər, amma sizin səsinizi eşidəcəklər. Əgər lövhədən istifadə etmək istəyirsinizsə, o zaman yenə new share-ə basıb whiteboard seçib share şey düyməsindən klik eləyirsiniz və artıq burada siz tələbələrin sizin lövhəni görməsini təmin etmiş olursunuz və bu şəkildə siz hər hansı bir əməliyyatları da tələbələrə göstərə bilərsiniz. Burdan clear düyməsini seçib bütün yazıqlarınızı təmizləyib yenidən yaza bilərsiniz. Və əgər yenidən tələbələr sizin bir-bir kameranızı görməsini istəyirsəsə, yəni bir konfrans kimi, yəni heç bir ekran paylaşma etmək istəmirsəsə, o zaman stop şəyəni klik edinizdə artıq burada tələbələrin Ə, kameralarını və kameraların ə, altında isə adlarını görmüş olacaqsınız. Əgər ə, dərsinizin video yazsını öz kompüterinizə saxlamaq istəyirsinizsə, o zaman record düyməsini sıxıb record on this computer. Baxın, bu düyməni sıxmanız kifayət eləyəcəkdir ki, siz dərsi öz kompüterinizə yazasınız. Və əgər tələbələrin mikrofonları aktivdirsə və onlar sizin dərsinizə maneə törədirsə, o zaman ə manage participants düyməsini sıxıb mute all düyməsini sıxdığınızda belə bir pəncərə açılacaqdır. Əgər mikrofonları bağladıqdan sonra tələbələrin özləri öz mikrofonlarını təkrar aktivləşməsini istəyirsəsə, o zaman continue və burada işarənin olmasını saxlayırsınız. Yox, əgər yalnız siz özünüz onların mikrofonunu aktivləşdirmək istəyirsəysə, o zaman burdakı işarəni yığışdırmanız lazım olacaqdır. Baxın, bu şəkildə və dərs bitdikdən sonra isə end meeting düyməsini sıxaraq dərsi bitirə bilərsiniz. Dəs əgər kompüterinizə dərsini yazını saxlamağa seçmisinizsə, o zaman yeni bir pəncərə açılacaqdır və orada faiz göstəriləcəkdir ki, həmin video fayl sizin kompüterinizə yazılma ərəfəsidir. Onun 100% tamamlanmasını gözləyə bilərsiniz. Belə. Hər birinizə uğurlar arzulayırıq. Müvəffəqiyyətlər.